Qara Qarayev adına Mərkəzi İncəsənət Məktəbinin kamançı ixtisası üzrə müəllimi Şahnaz Muradova birinci sinif şagirdi Məmmədli Nazəninlə açıq dərsə başlayıram. Salam Nazənin. Nazənin, biz salam. Biz bu günləri yenə də dərsimizə başlayırıq. Sən keçən səfərki kimi yenə də dərsimizi qamma ilə başlayırsan. Başda qızım. Lə majör qamması. Başda. Sağ ol. Biləyin işləməsinə fikir ver. Yaxşı qızım. İndi keçirik etüd məşğələlərə. 57 saylı etüdü çalırsan. Başda. Saya saya diqqətli ol. Kamanlara fikir ver. Ay, sağ ol. Diqqətli ol, gözünün notda olsun. İndi 58, ardıcıl obusi etüdlərə keçək. Başda 58-ə bax, işarə nədir, neçəyə sayılır? Si bemol 2-yə sayılır. Ay, sağ ol. Si bemol deməli hansı qammadır? Hansı qammadır bir işarə si bemol? Sol. Fa, majör, çaşma. Ay, sağ ol. Fa majör qamması. Keçmişik. Başda. 58. Düz çal, düz çal. Bir də. Thank you.
Düz çal. Si, do, si, la, sol. Ses geç çatır. Do, si, la, sol. Ay, sol. Fa. Aysa o. Dikkatli o. Gözünü kaçırtma notdan. Çünkü gidip ayrı sətrə düşürsən. Böyle şeyler olur. Dikkatli o. Deməli 57-58. İndi 59'a bax. İşarəsi var mı? Neçiyə sayılır? Nədir 59'da? Xeyr. İşarə var? Xeyr. Yoxdur. Neçiyə sayılır? Etüd. Kitaba bax. Sən kitaba bax. Əlaqə yenədir. Əlaqə gedir gəlir. Biraz geç çatır hər şey. Nota bax. Gör neçəyə sayılır. Ölçü nədir? Və başla. İkiyə sayılır. Ay, sağ ol. İki nəyə? İki çərəyə. Başladıq. Başladıq. İşarələrə fikir ver. Diyez, bekar yoxdur. Başla. Kızım o soldur. Sol, fa, mi. Re. Ay, sağ. Aşağı do. Do təmiz, təmiz. Aşağı qoydu onu. Do. Diqqətli ol barmağına qarşı. Bu səhifədə bizim bir dənə etüdümüz qaldı. Gəl o etüdü də çalaq. Bu səhifə ilə bu günləri qurtaraq. Yaxşı? Başladıq. Neçənci nömrədir? 60. İşarəsi nədir? Ölçüsü nədir? Tez. Ay, sağ ol. Başla. Başladık. Nə barmaqlar yazılıb, o barmaqlarla çal. Yaxşı, kitabın özünün yazılmış barmaqları var. Başladık, saya saya. Başla.
Yo yo. Yo yo. La si bimol do la si bimol. Dikkatli ol. Bak. La si bimol. Açarda si bimol var axı kızım. Dikkatli ol. Onu çal. Yo, la, fa. Düz çal. La, fa, sol, la. La'nı aşağı koyursun. Ay, sağ ol. Düzdür. Belə, Nazənim, bugünlük bu qədər bəsdir. Artıq sən 4 dənə etüd çaldın, düzdür. Biz bir dənə 57-ni keçmişdik, o birisiləri isə bu günləri keçdik. Bunları çalırsan, möhkəmlədirsən, gözün də baxır, nota sayırsan, ölçüb və özün çalarkən nəzarət elə. Çünki burdan yaxşı görsənmirsən, biləyivi mən görə bilmədim. Diqqətli ol hamısına qarşı. Gələn dərsimizdə yəqin ki, biz yeni etüdlara keçəcəyik və o birisi dərsləri də hazırla, piyeslər üzərində də yəqin ki, iş gedəcək. Oldu kızım, ama her gün gamma çal. Her gün çalmak lazımdır. Sağ ol. İşitmiyorum. Sağ ol kızım.